Azərbaycan xalqı bu çalğını göstərdi. İnsanlar evində son yeməyini belə götürürdü, aparırdı cəbhəyə. Bugün deputat Razin Rullayev vətən müharibəsində yaralanan qazilərimizə xəstəxanada baş çəkib. O, şəhid ailələri və qazilər üçün yaradılmış Yaşad fonduna insanların dəstək verməsini bildirib. Deputat əlavə edib ki, onlar bizim üçün canlarından və sağlamlıqlarından keçiblər. Buna görə də biz onlara borcluyuq. Ətraflı video sürəti izləyək. Əlimizdən gələni eləyirik. Bir yandan da bu koronavirus olduğuna görə çox gelir-gəlmək olmur, narahatçılıq olur ki, şimdi biz çöldən gəlirik, sizə üçün təhkiyə qadarıq. Ən azı valideynin bıraxılmağını məncə yaxşı bir şey var ki, 10 dəqiqə, 15 dəqiqə yaxşı. Bir gün sən, onca da yəni ki, buraya gəlmək, o hər valideynin üstündə bir xəlildik. Axı bu qədər yaralı, bu qədər şəhid, yəni biz bunu xilas, silahsız adam verdiksə, o yaxşı aldı. Biz bugün günahmadır qədər var ki, niyə dayandıq, niyə axıra kimi getmədik, Yerevana gidib çıxardıq. Bu danışmaq asandır. Amma dünyanın düzəni başqadır, səni qoyurlar mı ki, gedəsən? Əsas odur, bərpa olunur. Amma biz torpaqlarımızı əsas odur ki, bəli, bax, əsgər doğru düşünün. Sərhədlərimiz bərpa olundu, müstəqil torpaq kütövlüyümüz bərpa olundu. Bu əsgər də ona görə ayağından keçib, canından keçib. Daha bu əskərlərin qanı ilə aldığı torpağı niyə dayandıq, niyə bu qədər şəhid verdik demək, bu elə ölkəyə xəyanət kimi bir şeydir. Mən çox belə, çox narahat oluram belə məsələlərə işləndə, çox narahat oluram. Allah köməyiniz olsun, qardaşlar, Allah köməyiniz olsun. Mənim əgər əlacım olsa, imkanım olsaydı, mənim əlacım imkanım olsa, bir olan Allah şahiddir ki, mən bilmirəm, mənim çıxışım izləyirsiniz, izləmirsiniz. Amma mən ilk gündən ancaq bax, bu fondun yaradılması üçün arzuluyurdum, deyirdim, sağ olsun prezident, bax bu yaradıldı. Doğrudan da bu hər bir kəs kömək eləməlidir. Mən növbəti indi bu çalışacağım, şimdi 5-ci gün parlamentdə, mən yenə təklif edəcəm ki, hər bir kəsin heç olmasa müəyyən bir faiz əmək haqqından o fonda köçürülsün ki, qoy bir vergi növü olsun. Hər bir kəs heç kim narazılıq eləməz ki, orada pul ayrılsın, yığılsın ki, biz bu insanların ləyaqətli yaşayışını təmin edə bilək. Məsələn, bu insan o ömrü boyu biləcək ki, ayağım yoxdur, yanından çıxmayacaq qarala. Bu insan biləcək ki, mənim ayağım sınır. O biləcək ki, mənə deyək çəkirəm, ayağım sınır. Amma biz onu hiss eləyə biləcəyik, yox. Biz bir ay, iki ay yaddan çıxacaq, başlayacaq hər kəs şadyanalıq eləməyə. Ki, torpaq almışıq. Torpağı hərçənd ki, bizim əsgərlərimiz, zabitlərimiz aldı Ali Baş Komandanın rəhbərliyi altında. Biz hər bir şeyə görə onlara borcluyuz. Bununla bərabər, amma bax, bunlar, bunun ayağı bu şəkildə, bu hiss eləyəcək ömrü boyu. O əsgərimizin ayağı yoxdur. O ömrü boyu hiss eləyəcək ki, mənim ayağım yoxdur, Qarabağ getirmişəm. Onun ayaqları bərk zədəlidir, qarnı zədəlidir. O hiss eləyəcək ömrü boyu. Amma biz nə hiss edəcəyik? Mən də hər dəfə, biz də hiss eləməliyik ki, hər dəfə mək haqqalanda əski qaldıq. O keçdi o Yaşad fonduna və bu insanların şərəfli və ləyaqətli həyatını təmin edəcək. Vacib olan bu olmalıydı. Vacib olan bu olmalıydı. Bax, bunun üçün mən yenə də təkliflərə səsləndirəcəm, deyəcəm. İndi Ali Baş Komandanın da, prezidentin də mən görürəm ki, çox böyük bir dəstəyi var bu məsələlərdə. O bilir ki, bu torpaqları kim aldı, necə aldı, bu əsgərlər canından necə keçdi və artıq hər kəs bilir ki, Azərbaycan xalqı nəyə qadir. Və bu qadirliyi də, şücayəti də sizin timsalınızda biz gördük, siz eləmişsiniz. Allah birliyimizi bütöv edəsin. Amin, amin. Allah birliyimizi bütöv edəsin və birliyimizə xələl gətirmək istəyənləri də Allah bizdən uzaqlaşdırsın. Allah sizləri qorusun, qardaşlar. Sağ olsun, cəmaat da elə. Azərbaycan xalqı bu çalğını göstərdi. İnsanlar evində son yeməyini belə götürürdü, aparırdı cəbhəyə. İndi burada baş həkim mənə Ramiz müəllim deyir ki, Ramiz müəllim, burada bizim tibb bacılarımız, elə bil öz qardaşları da, atalarıdır, deyir. Əsgər deyir ki, mənim ürəyim dolma istəyir, gidib dolma bişirib gətirir ona. Yəni, hər bir kəs bir nəfər kimi durdu. Bax, bu qələbə üçün əlindən gələni elədi, amma ən böyük şücayət sizə məxsusdur. Siz bunu canınızla aldınız, yerdə qalanlar da arxa cəbhədə döyüşdü. Xalq ucalığını göstərdi. Mən həqiqəti deyim ki, o düz deyirsən mənim qardaşım.
Azərbaycan xalqı göstərdi ki, nə qədər uca xalqdır, nə qədər gözəl bir xalqımız var imiş. Onun üçün də bundan sonra rüşvətxorluq olmamalıdır, korrupsiya olmamalıdır. Birlik olmalıdır və Azərbaycan xalqı gözəl yaşamalıdır. Bunun neyməti, nefti, qazı, nə sərvəti varsa, nə büdcəsi varsa bu xalq üçün olmalıdır. Və birinci növbədə sizin ləyaqətli və şərəfli yaşayışınızı təmin edəməlidir. Bu bir mənalıdır. Mən əlimdən gələni bunu edəcəm. Ali Baş Komandanın da bununla bağlı böyük bir dəstəyi var, iradəsi var. Qalanlarda isə biz dəstək olmalıyıq, buna nail olmalıyıq.